Salam. Məlum olduğu kimi, bazar iqtisadiyatında investisiya resurslarının əsas mənbələrindən birini kapital bazarının inkişafı təşkil edir. Video sual-cavab bölməmizin bu dəfəki mövzusunu kapital bazarı investorlarının maarifləndirilməsinə həsr etmişik. Suallarımızı istehlacçılarla iş departamentinin əməkdaşı Ülker Vəlizadə cavablandıracaq. Elə isə ilk sualımız: Mərkəzi Bankın kapital bazarının tənzimlənməsində rolu nədən ibarətdir? Kapital bazarı maliyyə sektorunda resursların effektiv bölüşdürülməsini təmin edən platformadır. Kapital bazarı dedikdə, qiymətli kağızların emissiyası, tədavülü, ödənilməsi, saxlanılması və öhdəliklərlə yüklənməsi kimi əməliyyatların həyata keçirildiyi bazar boşa düşülür. Kapital bazarının iştirakçıları: emitentlər, investorlar, mərkəzi depozitar, investisiya şirkətləri, digər lisenziyalaşdırılan şəxslər və maliyyə bazarlarının nəzarət orqanıdır. Mərkəzi bankın kapital bazarlarının tənzimlənməsində əsas rolu bazar iştirakçılarının fəaliyyətinə nəzarət etmək, bazarın tənzimlənməsi, investor hüquqlarının qorunması, bazaran şəffaflığı və inkişafına cavabdeh olmaqdan ibarətdir. Mərkəzi bank investorların hüquqlarının müdafiəsi sahəsində hansı tədbirləri həyata keçirir? Mərkəzi bank investorların hüquqlarının müdafiəsi sahəsində aşağıdakı tədbirləri həyata keçirir. Investorl sıt tərəfindən Mərkəzi Banka daxil olunmuş ərizə və şahidlərə baxır, onları təhlil edir və qanunvericiliklə müəyyənləşdirilmiş qaydada araşdırmalar aparır. Investorların pozulmuş hüquqlarının bərpa olunmasını təmin etmək məqsədi ilə emitentdərdən sənədlər alır, onları təhlil edir, icrası məcbur olan göstəricilər verir, qanunvericiliyi pozmuş emitentləri izbati məsuliyyətə cəlb edir. Eyni zamanda investorları maarifləndirməsi üzrə müvafiq tədbirlər, həmçinin səhmdar cəmiyyətləri və səhmdarlarla açıq mikrofon formatında mütəmadi görüşlər həyata keçirir. Səhmdarların qanunvericiliklə müəyyən edilmiş əsas hüquqları hansılardır? Azərbaycan Respublikasının Mülki Məcəlləsinin müvafiq olaraq, səhmdar cəmiyyətinin səhmdarı cəmiyyətin 1% və daha çox sayda səhmlərinin bu məcəllə ilə müəyyən edilmiş qaydada mülkiyyətçisi olan fiziki və hüquqi şəxslər Adi səhmin sahibi olan səhmdarın qanunvericiliklə və cəmiyyətin nizamnaməsi ilə müəyyən edilmiş qaydada cəmiyyətin idarə edilməsində iştirak etmək, cəmiyyətin fəaliyyətinə dair məlumatlar və qanunvericilikdə müəyyən edilmiş sənədləri almaq, ildə bir dəfə onun illik hesabatı və maliyyə hesabatları ilə tanış olmaq, cəmiyyətin xalis mənfəətindən dividend almaq və sair kimi hüquqları var. Səhmdar cəmiyyətdə dividendlər necə hesablanır? Səhmdar cəmiyyətinin xalis mənfəəti, vergilər və digər məcburi ödənişlər ödənildikdən sonra yaranır. Xalis mənfəətin cəmiyyətin maliyyə ilə üzrə bölüşdürülməsi haqqında qərarı səhmdarların ümumi yığıncağı tərəfindən qəbul edilir. Dividend xalis mənfəətin səhmdarlara hər bir aidı səhm üzrə hesablanmış ödənişlər şəklində bölüşdürülmüş hissəsidir. Səhmdar cəmiyyəti xalis mənfəətindən nizamnamədə müəyyən edilməsinin əsası olaraq dövriyyədə olan səhmlər üzrə aralıq, yəni rüblük, yarımillik və illik dividendləri qərar qəbul edildiyi gündən 30 gün müddətində ödəyir. İnvestorlar hansı müraciət kanalları vasitəsilə Mərkəzi Banka müraciət edə bilərlər? investorlar mərkəzi banka və ya onun vəzifəli şəxsininə şəxsən və ya qanuni nümayəndə vasitəsilə fərdi və ya kollektiv formada yazılı qaydada, qəbula yazılmaqla və telefon vasitəsilə müraciət edə bilərlər. Investorlar öz təklif, arzə və şərhitlərini yazılı qaydada çağıs daşıyıcı vasitəsilə Bakı şəhəri Rəşid Beybudov küçəsi 90 və Bakı şəhəri Bülbül prospekti 27 ünvanlarına poçt vasitəsilə və ya Mərkəzi Bankın rəsmi internet saytına daxil olmaqla onlayn qaydada ünvanlaya bilər. Hər zaman da investorlar Mərkəzi Bankın Bilbil -Bil prospekti ünvanında yerləşən inzibati binasına gəlməklə və Skype proqramı vasitəsilə Mərkəzi Bankın vəzifəli şəxslərin müraciətlərini bildirə bilədlər. Həmçinin investorlar Mərkəzi Bankın qaynar xətti və şəhər nömrələri ilə əlaqə saxlayaraq müraciət edə bilərlər. Daha ətraflı məlumatı isə Mərkəzi Bankın rəsmi internet saytına daxil olmaqla istehlacçılar üçün bölməsindən əldə edə bilərsiniz.